dir, bir alimdir. Ariflər adətən başqalarını əziyyət verməz. Mən neçə dəfə arifinə həyatımda de, oxumuşam. Deyək ki, gecə namazına duranda ayağını yavaş-yavaş qoyur, suyu yavaş açır ki, heç nə narahat olmasın. Bu şəkildə. Adətən belə edirlər. O ki, cemaatın üstünə çox quşqırdı. Bil ki, o çox şeydan. Başda da bunu niyə eləmirsən, onu niyə eləmirsən? Bil ki, o çox özü dərinin adam deyil. Cemaatdan çox tələb edən. Nə isə bu Bundan çıxmayan iş bir gün oğluna deyir: "Dur, gedək Hərəmə nəzəfdə." Oğulu deyir: "Atə qoy yatım mən." Belə də deyəndə elə nəsə bir gün. "Dur gedə elə dur." Deyir ki: "Atə qoy icazə ver yatım. Deyir axı bir dəfə səndən ata kimi xahiş edirəm, dur gedə Hz. Əlinin Hərəminə." Deyir: "Durur bura dayın atası deyib, ədəbsizlik olmasın, dəstəmaz alır, əsniyə-əsniyə yol gedir, düşüb atasının dağza gedir. Gedəndə görürsüz yolda da həmşurda e, insanlar var, dilənçilik eləyir, nəsə istəyir filan. Deyir ki, bu onları görür atasına deyir ki, gör bu soyuq havada, bu qış gecəsində bunlar gəlib bu vaxtda burada oturublar ata, gör nə vəziyyətdədilər dir deyəndir oğlum bunları görürsən. Bunlara kimsə söz verməyib ki, gəl yolda diyan əl uzat mən sənə kömək eləyəcəm. Düzdür deyir. Hə? Bu ümidlə çıxıblar ki, bəlkə keçənlərdən biri sənə nəsa versin. Sənin Allahın səni hər gecə çağırır, söz verir ki, gəlsin verəcəm, əli boş qaytarmayacağam. Sən bu dilənçilərin o yoldan kəsənə ümid elədiyin qədər Allahı ümid eləmirsən, dir oğlum da hərəmə getməyə bilərsən. Qayıt get yat. Mənə ilə bunu istəyirəm sənə göstərəm. Bir dəfə dey vəssalam ondan o dey ömrünün axırına qədər gecə ibadətini tərk eləmir. Cəyin o ata arifdə bilir ki, bir dəfə bu övladı bunu. Sonra deyir, yəni sabah səndən işim yoxdur, özün bilərsən. Zorla olmaz ki, özün bilərsən. Mən sənə bunu çatdırmaq istədim ki, bax vəziyyət belədir. Ondan sonra deyir, mən ömrü əli o ibadəti tərk eləmədim.